Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Azərbaycan ordusunun bölmələri iyunun 17-sində Rusiya sülh məramlılarının müvəqqəti nəzarəti altında olan Laçın şəhərinə daxil olub. Aspolitika Info xəbər verir ki, bu barədə ASTV ekskluziv görüntülər paylaşıb. Görüntülərdə Azərbaycan ordusunun Laçın şəhərinin mərkəzində hərəkət etdiyi əks olunur. Qeyd edək ki, bugün bir sıra erməni kütləvi informasiya vasitələrində yayılan məlumatlara görə iyulun 1-dən Laçın şəhəri Zabux və ermənilərin vaxtilə qanunsuz olaraq məskunlaşdığı və hələ də yaşadığı daha bir neçə kənd Azərbaycan ordusunun nəzarətinə qaytarılacaq. Xatırladaq ki, bu ayın sonlarında Laçın dəhlizinə alternativ olaraq çəkilən yeni yolun istifadəyə verilməsi gözlənilir. Bu isə Laçın dəhlizində Azərbaycan ordusunun nəzarətinə veriləcək və bağlanılacağı deməkdir. Qeyd edək ki, üç tərəfli bəyanata əsasən yeni hərəkət marşrutu hazır olduqdan sonra Laçın dəhlizi boyunca dayanan Rusiya sülh məramlı kontingentinin də yer dəyişməsi həyata keçiriləcək. Onlar müvəqqəti olaraq Laçın şəhərindən yan keçən yeni marşrut xətti üzrə yerləşəcəklər.